Cəlilabadda ağır yol qəzası baş verib. Rayonun Göytəpə şəhəri ərazisində baş verən qəzada BMW və VAZ-2107 markalı avtomobillər toqquşub. Nəticədə 3 nəfər Cəlilabad rayonunun Maşlıq kənd sakinləri Tural İntiqamoğlu, Adgözəlov Mürsəl Alimoğlu, Quliyev və Qorxmaz Rahimoğlu İsmailzadə hadisə yerində dünyasını dəyişib. Avtomobillərdə olan Kamran İbadulluoğlu Vəlizadə, Hacıbala Balabəyoğlu Şahbazov, Cahid Təbiyyətoğlu Eyvazov və Balasər Həsənoğlu İsmailov isə müxtəlif dərəcəli bədən xəsarətləri ilə xəstəxanaya yerləşdiriliblər.